Uyğunluğu müəyyən edin. Bizdə orqanoidlər veribdir. Bu orqanoidlər hansılardır? Bilirik ki, birinci şəkildə göstərilən endoplazmatik şəbəkədir. İkinci şəkildə göstərilən Golgi aparatıdır. Golgi. Üçüncü şəkildə göstərilən isə mitoxondri olacaqdır. Orqanoidləri tanıdıq. Tamam, 1'ə nə uyğundur ya da 2'yə, 3'ə nədir onu tapmalıyıq. 2 membranlı olan bilirik ki 3'dür. Deməli, 3'ə aiddir A. Götürdük bunu, plus qoyaq. 2 tipdə olur, dənəvər və hamar. B aiddir, deməli 1'ə. 1 B idi. Çünki endoplazmatik şəbəkə 2 cür olurdu. Dənəvər hamar olurdu, bunu da götürdük. Plazmatik membranın yenilənməsində iştirak edən Golgi aparatıdır. Golgi aparatı deməli C-dir. C də aiddir 2'yə. Tamam. Hüceyrəni enerji ilə təmin edən təbiidir ki, mitoxondridir. D aiddir 3'ə. Bunu da götürdük. Lizosomların formalaşmasında iştirak edən E variantı da aiddir Golgi aparatına. Deməli 2'yə aiddir. Düzgün cavab 1B, 2C, E, 3A və D şəklində olacaqdır.